Sentyabrın 19-unda Qarabağda başlayan antiterror əməliyyatı zamanı əsas istiqamətlərdən biri də Muxtar Daşkənd xətti idi. Global Info az xəbər verir ki, bu barədə Şah Intel Telegram kanalı xəritə təqdim edib. Bildirilib ki, Azərbaycan ordusu separatçıların Xankəndi ətrafındakı müdafiə xəttini məhz bu istiqamətdə yarıb. Azərbaycan ordusunun bölmələrinin əməliyyat zamanı Xankəndi şəhərinin sağ cinahını yardığı və Daşkəndə irəllədikləri təsdiqləndi deyə məlumat da qeyd edilib. Xatırladaq ki, 19-20 sentyabrda Qarabağda keçirilən antiterror tədbirləri zamanı separatçılar ağ bayraq qaldıraraq təslim olub. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.